Avrupa komandasında oynayıram. 12 yaşımdan futbola başlamışam. Futbola gəlməyi də məqsədim uşaqlıqdan həvəskar olmağımdır. Həmişə məhəllədə uşaqlarla futbol oynayıb eləmişəm. Oğlanlarla da həmişə oynayırdım. Bir gün Sumqayıt PFK komandasının oyununa baxmağa gələndə Sabir müəllimlə tanış oldum. O mənə futbolun necə gözəl, qadınların da futbolla məşğul olduğunu başa saldı. Və mən 12 yaşımda futbola daha da bir professional olaraq başlamaq istədim. Lakin evdəkilər bunu yaxşı qarşılamadı. Mamam dəstək çıxdı həmişə, amma atam qızın futbol oynamağına yaxşı baxmırdı. Həmçinin qohumlarım da yaxşı baxmırdı bu söhbətə. Amma mamam həmişə mənə dəstək çıxdı, sağ olsun. İndi isə 8 ildir futbolla məşğulam. Azərbaycan çempionuyam. İnşallah bu ildə ənənəyə sadiq qalaraq Azərbaycan çempionu olmağa çalışırıq. Özümə və komandama çox güvənirəm. Gənclər Kuboku iştirakçılarının hamısına uğurlar arzulayıram. Layiq olan qazansın.